Hacı, Vətən müharibəsi qəhrəmanı Vəliyev Elyarın atasıyam. O da namaz qılan idi, baxmayaraq ki, xüsusi təyinatlı deyildi, çətin peşədə idi. Amma o da sizlər kimi yəni mömin bir insan idi. Şəhidlik zirvəsinə ucalanda 19 oktyabr 2020-ci il tarixdə əfsanəvi tabor deyirlər onlara, Elyargilə. Onlar da demək olar ki, Qarabağın bütün ərazilərinin hamısında onların ayaqları, izləri var və eyni zamanda axırıncı gülləsi atır, qumbara ilə döyüş aparır. Qumbara ilə döyüş aparanda da Allahun Əkbər, Allahun Əkbər 9 dənə qumbara atır. Hər birinə də 9 qumbara, 5 dənə, 7 arası erməni məhv edir o qumbara. Axırıncı qumbaranı qalxıb Allahun Əkbər deyib atanda düz ürəyindən vururlar. Və şəhadətə də qovuşanda Allahun Əkbər kəlmə şəhadətini gətirib şəhadətə qovuşur. 5 dənə uşağı qalıb. Bəli, bəli, bəli.